Azərbaycanda fəaliyyət göstərən siyasi partiya nümayəndələrinin, politoloq və siyasi şəxslərin Zəngilan rayonuna səfəri təşkil olunub. Prezident administrasiyasının təşkilatçılığı ilə reallaşan səfərdə 40 siyasi partiyadan 46 nümayəndə iştirak edib. Qonaqlar ilk olaraq Anamanın Cəbrayıl rayonu ərazisində apardığı mina təmizləmə işləri ilə tanış olublar. Anamanın əməliyyat idarə müdirinin əməliyyatlar üzrə müavini İdris İsmayılov qonaqlara minalı ərazilər, aşkarlanan mina və partlamamış hərbi sursatlar haqqında məlumat verib. Səfər iştirakçıları daha sonra Zəngilanda ağıllı kənd və yaşıl enerji layihələri çərçivəsində görülmüş işlərlə tanış olublar. Mina xəritələrindən Ermənistanın siyasi spekulyasiya məqsədi ilə istifadə etdiyini qeyd edən Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin müdiri Ədalət Vəliyev mövcud istiqamətdə həqiqətlərin beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılması prosesində bütün siyasi partiyaların fəal iştirakının əhəmiyyətini vurğulayıb. Ağıllı kəndə gəlincə isə ki, Azərbaycanın özünün artıq öz standartları var. Möhtərəm prezidentimizin söylədiyi bir fikir var. Azərbaycan standartları. Bu məhz Azərbaycan standartlarında araya ərsəyə gəlmiş Azərbaycan oğullarının, Azərbaycan iş adamlarının, Azərbaycan dövlətinin, Azərbaycan ziyalılarının, alimlərinin, sənət adamlarının araya ərsəyə gətirdiyi bir kənddir. Ağıllı kənddir. Qeyd edək ki, bu siyasi partiyaların işğaldan azad olunmuş ərazilərə sayca 4-cü səfəridir.